Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Tünzalə Əliyevanın səhhətində yenidən problem yaranıb. Olay yazır ki, bu barədə aktrisa Ülviyə Əliyeva məlumat yayıb. O bildirib ki, həmkarının vəziyyəti yaxşı deyil. 2-3 gün əvvəl analizlərinin cavabı çıxdı. Artıq beynində xərçəng aşkarlanıb. Hamınızdan Tünzalə üçün dua istəyirəm. İnşallah Allah onu övladına bağışlayar. Bugün yenidən analiz verdi. Tekrar şua kabul etmeye başlayacak. Qeyd edək ki, xəstəlik daha əvvəl aktrisanın daxili orqanlarına yayılmışdı.